B statüleri, ilhım edviyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evinin sponsorluğu ile İbo Show başladı. Bizə baxırsınız. 6 gün qarşınızda olur axşamlar İbo Show saat 19:00-da sizinlə bərabər oluram. Aparıcınız isə götürür, bütünlükdə götürür. İbrahim Azəridir. Axşamlar nə yadına düşür? Ən çox nə istəyirsən axşamlar? Yaxşı da, Afiqdə. Mən sənə sual verirəm. Axşamlar nə yadına düşür? İndi soruşacağım səndən. Saxla mikrofonum. Axşamın bıçağında bugün də möhtəşəm bir proqram hazırlamışam sizə. Sənətinin sənətkarları bizimlə bərabərdir. Uzun illər xidmət edən sənətkarlar bizimlə bərabərdir. Və bir sənətkar da var ki, bugün bu sənəti, bax burada gördüyünüz gitaranı, bu sənəti yaşadan və gələcək nəsillərə ötürən və bugün də onlarla fəxr olunası bir ustad olaraq yığıb yanına hər birini gətirib. Bugün gitara sənətinə həsr eləmişəm. Bugün oxuyanlar yoxdur. Bugün xaric notları yoxdur. Bugün ancaq və ancaq yaxşı mahnılar dinləyəcəksiniz. Hə, Afiq?
Ay, hoş geldin Afik. Çok sağ ol İbrahim. Var, teşekkür ederim var olan. Sen de görün benim akşamlar ne yadıma düşür bu mahnını ifade edersen. Valla güzel musiki de akşamlar. Akşamlar da musikle fikirleşsin. Yok. Ne fikirleşsin akşam? Akşam o kadar şeyler fikirleşsin. O deyir insanın özüyle danıştığı bir vaxt var da. O akşamlar. Aslında o kadar ora kaç bura kaç o problem bu problem ama sonuçta öz yatağına girende özünle bir danışırsan. Bugün ne inedim? Akşam ancak özümle danışmak. Səhvlərin çok olur yoksa düzlərin akşam özündən danışanda? Səhvlərim. Ay sağ ol. Oradan deyirsən. İnsan elbette. Hamı da elədir. Deyirsən səhər duracağım, bir de bu proses baş versə eləməyəcəm. Yine yarı ondan betərin edirsən. Olur da. Niye elədir ki? Ne bunun olur? İnsan xislətindədir. Sən 3 ilin yaşayan bir bəndəsən. Niye bilmirsən, məndən də böyüksən. İnsan xislətindədir. Yani fikirləşirsən ki, nəsə eləməyəcəm, səhər durursan yenə həmin şeyi təkrar. Təkrar edirsən. Və öncə bütün dəyərli tamaşaçılarımız buradan salamlayıram. Hər kəsə gözəl günlər arzu edirəm və bugün dəyərli sənətkarlarımız var burada. İnşallah dinləməyi arzu edirdim. Və bizim buradan bir Əliyar dayımız var, onu buradan salamlayıram xüsusən. Dinləyir, bəli, hər zaman dinləyicimizdir. Musiqçilerimiz təqdim edelim. Hoş geldiler. Misal dostum kardeşim sintezator aletində. Rizvan kardeşimiz nağara aletindədir. İntiqam kardeşimiz sintezator aletində gözəl musiqçi kardeşimizdir. Və Teymur kardeşimiz udarnik aletində gözəl udarnik ifaçısı. Və bizim Tahir müəllim kitara ifaçısı. Hoş geldiniz. Buradan teşekkür ederim. Tahir müəllim neçədir kitara ifaçısınız? 25, 48 il. 48 ildir, maşallah olsun. Sənətdə deyərdim ki, siz də uzun illərdir külünç vuranlardansınız. Öyle deyirlər. Kimlərə qulaq asırdınız o vaxtlar? O vaxtlar rəmiş vardı. Aha, indi bəs kimlərdir? İndi çoxdur. Tələbələriniz var? Yox, mən tar müəllim işləmişəm də. Hə, tardan dərsliyirsiniz indi, yoxsa yox? İndi hocam pensiyadır. Aha, yaxşıdır. Əsas odur ki, 48 il külünç vuran... Hə, o vaxtdan... İndiyə qədər məşğuluq bu işləm. Belə tart tələbələri var. Konkret gitarına yox tələbələri. Gitaran yaşadanlar da. Görürəm onu, hiss edirəm artıq. Sizin həmkarlarınız. Bilirəm, bilirəm, bilirəm. Görək nələr olacaq, nələr. Götürün bu gitaraları yaxından. Çəkin bunu. Uzaqdan baxanda bilirsiniz gitaranın qiyməti neçə olar? O bizdə radar var, ola yaxşı. O da gitar ifaçısıdır. Ha, o yoxdur da bugün bizdə. Qiymət hesablayıram da. Yoxsa gitara düzəldir? Hə, gitaran. Əsas odur ki, bu gitaran ucuz ola bilər, amma onu simə vuran barmaq bahalı barmaq olsun. Dəvət eləyim gəlsin. Sənətkarı dəvət eləyəcəm ilk olaraq. Rəhman Məmmədli, hoş gəldin Rəhman müəllim. İlk öncə bu yaxınlarda doğum günü qeyd elədik. Bəli. 8 martda. Bəli, onu elədik. Neçə yaş oldu? 63. Ay maşallah, doğum gününüz mübarək. Çox sağ ol. Düzdür, belə telefonda təbrik eləmişdim amma proqramımızdan da canlı canlı. Minnətdarım. Hoş gəldiniz. Çox təşəkkür edirəm. Çox gözəl bir təqdimat verdim mənim yoxu bizim bu gitara çalanlar haqqında. Əvvəla ansambla salamlayaq bizim həmkarları. Bəli, sən dediyin kimi tam başqa formatda bir veriliş olacaq bugün. Bəli. Bütün oxuyanlara can sağlığı arzulayıram. Da nə qədər olar? Qoy biraz da instrumentalistlər gəlsin. Bir tozlarda bəs görünməlidir. Axı onlar arxa cəbhədə vuruşan döyüşçülərdir. İbrahim, əziz qardaşım, çox bir böyük bir missiyanı üzərimə götürmüşəm və elə bilirəm uşaqların dediklərinə görə ki, o missiyanın öhdəsindən gəlməyi deyəsən bacarıram. Aha. Bacarsınız, gəlin görüm, harada əyləşirsiniz, əyləşin. Burada əyləşin. Əyləşim elə burada. Rəhman müəllim, hansı missiyadır o? Bu proqram, mən deyərdim ki, hörməti tamaşa, bu proqram Rəhman müəllimin sayəsində bu cüngi tərayfaçıların bura gətirilməsi və biz tərəfdən də bir hədiyədir Rəhman müəllim. Çox sağ olun. Mən... Uzun illərin sənətkarı əslində bundan yaxşılara layiqdir. İndi biz televiziya daxilində bunu eləyə bilirik. Çox təşəkkür edirəm. Mən bilirəm ki, elə belə Hasan başa gələn də bir layihə deyil. Bu layihəyə görə mən Ramiz müəllimə, sənə, ümumiyyətlə rəhbərliyə, hamınıza təşəkkürümü bildirirəm buna görə. Bəli, bu missiya bundan ibarətdir.
Bir onlar ay yarımından qabaq mənə zəng elədilər. Bizim bax 3 nəfər Asif qardaşımız var, gitara ifaçısı, çox böyük gitara ifaçısıdır. Kamandar qardaşımız Sərvan 3 nəfər. Elə bil qurumusun ağsaqqalar. Məndən belə bir şey xahiş elədilər ki, bir, gəlin bir dənə gitara ifaçılarından ibarət qrup bir qrup yarada. Və Rəhman müəllim, sən də ora admin ol. Kim istəyirsən, çıxar kim istəyirsən sağ. Admin yox. Niye aksakal kimi? Admin Mikail adlı bizim bir tanış babamız var. Aksakal olarak bir de adminin de gözü görür. Yok hele admin, admin gelir adım orada. Ha ha. Kimisi çıkartabilirsiniz de burada. Bəli, bəli, bəli. Ya sözüm onda yok. Ve bu üç gün özümü naza koydum. Laf sözün açıq mənasındaki o grup işinden biraz biraz serişten var. Bəli. Yani üç gün uşaqların xahişini nəzərə aldım ve elə bilərlər dedim, mən özümün belə naza koymuşam, mən özümü çekip dartıram. Neyse, o missiyanı kabul elədim üzerime. Ve bu missiya nədən ibarət? Bir gün Azərbaycanda gitara sənətinin əvvəlki vəziyyətindən biraz da öndə olması məqsədiyle bunu yaratmışım. Məncə indi daha yaxşıdır. İndi daha çox belə deyək, reklamlar var. İndi təbii, daha çox təbii, izlədilər. Təbii. Amma son vaxtlar hiss olunur ki, gitara bəzi ansambllardan görsən götürülüb o baxımdan. Niyə görə? Nə bilim, nəsə rayonlarda əslində bölgələrdə bu problem yoxdur. Bakıda ansambulların əksəriyyətində gitara türk sazı əvəz eləyib bu gün. Halaldır sənə. Amma burada bir məsələ var. Məsələn gitaranı Allah Rəmişə rəhmət eləsin. Gitaranın adı da bir mənalı şəkildə Rəmişin adı ilə bağlı. Aha. Ki Rəmiş sevdirib Azərbaycanda gitara sənətini. Amma ondan sonra və bu hələ bunu qoyum ona keçimiz. Ürəyim o qədər doludur bu sənət haqqında, bu qrup haqqında danışmağa ki nə demək istəyirəm? Bax o Rəmiş ki bu sənəti sevdirdi və bunun dalınca nə qədər ifaçılar gəldi. Mən sizə əmin edeyim ki, bu grup yaranandan sonra mən nə qədər yüksək səviyyələr, o musiqiçi dilində deyim, nə qədər əjdahalar tanımışam. Hələ özdə şəxsən tanışdığımız, bax bugün burada gələn uşaqlarla indi tanış olmuşuq, səmimiyyətimə inanın. Bəzilərinə. Qrupda tanış, bəzilərinə, bəli, bəli, bəzilərinə. Bəzilərinə. Nə qədər Azərbaycanda gözəl gitara ifaçıları varmış. Neçə dənə qrupunuz var? Qrupumuzda 120 nəfər. 120 nəfər gitaracıdır. Aslında Azerbaycan'da çok tele grup var. Grupta 120'si de gitar ifasıdır. Hamısı gitar ifası. Burada ancak gitar ifası. Rayonlar, Bakı falan. Bəli, bəli, bəli. Bütün bölgelerden. Mən də əlimdən gələn o necə deyim ki, o aksakallıq mı deyim, nə mi deyim, o misiyanın üzərin öhdəsindən gəlirəm və əlimdən nə gəlirsə, biraz efirlərlə, biraz mən bağlı adam olduğumdan, biraz baş o bir həmkarlarımla müqayisədə biraz efirə mən çox dəvətliyəm filan. Mən də elə əlimdən gələn qədər efirlərdən xahiş eləyirəm. Bundan sonra birdən də başqa bir efir müdür, ondan sonra birdən də ki, təki gitara sənəti gitara sənəti yenə bəlki kimi sevilsin. Bəli, Rəhman müəllim bu missiyanı, bu təklif eləyəndə mən dedim Rəhman müəllim, siz nə dediniz? Baş üstə. Və çox sağ olun. Bu günə də təyin elədik. Bu gün gitara ifaçılarının, sənətin sənətkarlarının günüdür. Teymur da ki, maşallah olsun ki Rəhman müəllim, Teymur da dillər əzbəridir öz ifası ilə qardaşımız. Yəni öz ifası da olsun. Daha sonraki bu bütün müğənnilər aranjman sənətində yaxşı aranjmançı axtarırlar. Teymur qardaşımız da qəşəng mahnılar aranjman eləyir, amma hər şey ikincidir. Birinci növbədə gitaradır. Gitara sənətini yaşadanlardan biri də, gələcək nəsilləri ötürənlərdən biri də elə bizim Teymur Şahmarovdur. Mən istərdim sizin müşahidinizlə dəvət edeyim. Teymur Şahmarov! Hoş geldiniz. Çok sağ olun, hoş gününüzə gəldim. Mən də salamlayıram bütün tamaşaçıları, sizi, bütün Dünya TV kollektivini, Rəhman müəllim başda olmaqla bütün gitara sevənləri, gitara ifaçılarını və bu gözəl ansambl üzvlərini, qardaşlarınızı. Demə, siz neçə illərdə artıq bu sahədə xidmət aparırsınız? Neçə il oldu? Gitara ifaçılığı sənətində isə? Gitara, ümumiyyətlə, gitara ifaçılığı. Siz gitara ilə sevilmişsiniz siz? Valla, təqribi 20 il olar. 20 il. Ustad olaraq kimi seçmişsiniz özünüzə? Kimdən dərs almışsınız? Belə, yəni canlı dərs heç kimdən dərs almamışam. Hı-hı. Yəni, ilk gözümüz açıb Rəhman müəllim qeyd elədiyi kimi Rəmişi, Rəmiş müəllimi tanımışıq. Yəni, onun ifalarına qulaq asıb
Sonra yani ben səmimi adamım da. Yani ki necə var ki onu elə deməliyəm da. O dövrlərdə bir Abbas Bərdəli belə bir ifası da vardı. Onun ifalarında qulaq asırdıq. Sonra zamanla Rəhman müəllim, Elman Namazoğlu, Mahmud İsmailoğlu. Aha. Yani bu ifaslara qulaqsa maşallah. Bugün söhbətlərimiz çox olacaq ama gözləyənlər var. Maşallah hər biri də ki bugün Azərbaycan toylarında belə deyək öz ifalarıyla sevilib seçilənlərdəndir. Tural Qarabağlı da bizimlə bərabər bir müddət sevimli ansamblda çıxışlarını səsləndirirdi. Bugün qonaq qismində gəlib. Tural Qarabağlı. Allah, Tural necəsən? Çox sağ olun. Nə var, nə yox? Allah razı olsun. Qismətdə varmış, sən qonaq qismində də gələsən. Bizdə həmişə Rəhman Cəbrayıllı ilə ansamblda əyləşirdin, amma sonradan yolların ayrıldı. İşlər necədir? Çox sağ olun. Şükür Allah, siz nətərsiniz? Sağ ol, salamla sənə baxanları. Mən də salamlayıram tamaşaçılarımızı. Baxan gözləri var olsun, Allah hamısına can sağlığı versin. Yaxşıdır işlərin. Sağ olsun, bizləri prop günləri təşkil edib. Şükür Allah. Rəhman müəllim bugün böyük bir missiya çiğnəndir. İnşallah 2 saat boyunca o missiyadan yararlanacaq. Tural, niyə ayrıldın ansambldan? Biraz solo fəaliyyətə üstünlük verdim ona görə. Solo ifaçı. Bəli. Bəli, ansamblda yenə qardaşlarımızdır. Mən də salamlayıram burdan Rəhman müəllimi. Cəbrayıl Rəhman, Qarmanın ifaçısı. Salamlayıram sizə. Növbəti sənətkarı dəvət edəcəm Mikayıl müəllim. Mikayıl Cavadov gəlir dostlar öz ifası ilə bugünkü proqramımızda olacaq. Hə, buyurun. Xoş gəldiniz, necəsiz? Çox sağ olun. Mikayıl qardaş, sən adminliyi ver Rəhman müəllimə. Ustaddır, təbii ki ustadımızdır admin. Aha, o qrupu anda siz açmışsınız. Bəli, bəli. Sonradan təklif eləmişsiniz Rəhman müəllim. Mən yığa bilmirəm bir nə qədər gitar ifaçısı var, siz yığın. Bəli, bəli. Aha, o peşman olmadınız o qrup açmağa? Yox, yox, çox şadam. Rəhman müəllimə, ustadımıza da təşəkkürümüzü bildirir ki, bizim kimi gənc sənətkar qardaşlarımı da salamlayıram. Bizə hamımıza dəstəkdir. Buna görə də ona təşəkkürümü bildirirəm. Var olsun Rəhman müəllim. Rəhman müəllim. Görəsən siz olmasa da kimin sağlığına gələcəkdi bu qrupdakı bir sənə bir ustadlıq eləmək, bir ağsaqqallıq eləmək. Birdən siz də dediniz ki, yox qardaş, mən istəmirəm, mənə lazım deyil o qrupda olmaq. Kimə gedib üstlərdilər? Valla, nə bilim, ay İbrahim, o uşaqların öz işidir. Amma o missiyanı icra etməklə bərabər, amma orasını deyim sənə, nə qədər çətin bir işimiş. Bəli. Etiraf edeyim. Bəli, razıyam sizdən. Bizim elə şirkətimizdə işçilərimizlə bərabər bir qrupumuz var, WhatsApp. Məsələn, nəsə lazım olanda ora yazırsan ki, hamıya bir-bir çatdırmayasan da. Bugün iclas var, bugün məsələn bunu belə eləyin, bunu belə eləyin. Bir də görsən, elə bir əsəb yaşırsan, məcbursan o qrupdan çıxmağa deyirsən, işimin xətrinə qalsın. Yaşamışam da, İbrahim, çox ağır bir missiyanı götürmüşəm bu oyuna. Heç bir qrupumuzun üzvlərinə minnət zad vurmuram. Çox ağır bir işin altındayım bu saat. Hə, doğru. Həmə haqqı falan ayır bax. Amma həm də ki, həm də qürurluyam, həm də bu işin əlbəttə hiss eləyirəm ki, öhdəsindən gələ bildiyimdən biraz o mən deməkdən xoşum gəlmir mən. Həm də qürur. Əziyyətim də var, qürurum. Rəhman müəllim, bir qrupumuz var idi, o sinif yoldaşlarımızdan, bu da biri olsun da. Sarvan müəllimi dəvət eləyəcəm, o da dəyərli gitar ifaçılarındandır. Sarvan Qayıbov gəlir dostlar. Sarvan müəllim, xoş gəldiniz. Çox sağ olun. Necəsiz? Çox sağ olun, Allah razı olsun. Siz hansı rayondansınız? Qobustan rayonu. Orada fəaliyyətiniz var. Bəli. Neçə il artıq fəaliyyətdəsiniz? 30 ili keçib. 30 ili. Ustad kim olub? Ustad Rəmiş müəllimlə tutmuş hamısı. Məndən böyük hamısı. Dərsliyirsiniz Sarvan müəllim, yoxsa? Yox, xeyr. Niyə? Qoy Sarvan müəllim haqqında biraz mən danışım. Aha. Sarvan müəllim İbrahim Azərbaycanda tək bir istedadlı gitara çalanlar arasında. Niyə görə? Ona görə ki, bax, bugün görəsiz o istedadı ki, bir var, deməli, gitaranı solaxa ifa eləyir və gitaranın üstdəki simlərinin nə yerin dəyişməyib.
Yine de görün ne kadar eziyet ver, ne kadar güzel bir musikçidir. Söhbet bundan gelir. Ben derdim ki Azerbaycan'da bütün hamımızın arasında en istedadlımız el oldu. Oradan. Hiç kimin de hayır maşallah. Ben öyle böyle. Bu bir böyle fəxr olması. Öyle böyle söz demərəm axı mən. Əla. Rəhman Məmmonda Solaxay ifa edən yoxdur başqası. Solaxay bir nəfər də eşitmişəm desən İmişlidə də var. İmişlidən var elə adaşım da mənim. Bu çox mükəmməldir. Bizim Sərvan çox mükəmməl. Birazdan canlı-canlı ifa edəcəklər. Simlərin təsəvvür edə bilmədim. Mikrofona deyin. Simlər əgər sağla ifa edəndə aşağıda da axı birincisin. 1 2 3 4 5 6. Bu tərəfə çevriləndə. Bu tərəfə çevriləndə tərsinə olur da. Mikrofon. Her şey tersinədir. Mən Məhəddəl qalan bir gitara ifaçısı kimi o perixodları eləyəndə nə tərb üstdən aşağı, aşağıdan üstdən. Bugün Sarvan mən bugün görəcəyik onu. İnşallah. Əlbəttə, bəs onu göstərməyə gəlmişik. Bəli. Dəvət eləyək Mehran qardaşımızı da. Mehran da gənc ifaçılar, gənc sənətkarlardan biridir. Mehran Rüstəmov gəlir. Mehran qardaş, xoş gəldin. Xoş gəldin, çox sağ olun İbrahim bəy. Nə var, nə yox? Mehran neçə ildir ifa edir gitarada? Mən də gitara, sırf gitaranı aradasa bir 15 il olar. Belə. 15 il olar. Bəli. Ustadın kim olub Mehran? Yəni, mən də əyani ustadım olmayıb, ancaq biz də yəni gözümüzü açıb Rəmiş müəlliminin ifalarından bəhrələnmişik. Sonra Rəhman müəllim, Elman Namazoğlu, yəni bu kimi digər ustadlarımız Zöhrab müəllim olub. Yəni bunların yəni əyani ustad o qiyabi olaraq necə öyrəndiniz siz bunu bəs? Mən başqa alət deyirdi. Uşaqlıqdan yəni tarla məşğul olmuşam. Yəni tarla. Amma mən bu tarif ifaçılarının çoxusu gitar ifa edir sonradan. Niyə görədir bu? O simli alət olduğuna görə rahatdır. Rahat ümumiyyətlə rahat ona keçmək, amma belə danışaq da mən bir səmimiyyəti çox xoşlayıram və deməyi bacarıram onu ki, tarda bir arada artıq çörək qazanmaq biraz olmadı deyə. Ya düz danışaq. O baxımdan. O baxımdan. Amma tardan da birbaşa gitara keçmək çox rahatdır. Çox rahatdır, bəli. Temur bəy, gəlin əyləşin. Sizin ifanızı eşidək. Mən də sizə çay süzüm. Uzun yol qət eləmişsiniz. Bir boğazınızı da yaşlayın. Hə. Ramazan ayı yaşayırıq. İndi hal-hazırda iftar süfrəsində əyləşib, iftarını açanların Allah orucunu qəbul eləsin. Burada da aramızda orucu olanlar var. Allah qəbul eləsin orucunuzu. Teymur bəy, buyurun, sizin ifanı eşidək. Thank you.
bəy, çox sağ olun. Var olun. Sizi ifa elədikcə, Rəhman məmdir. Bəh, bəh, ifanın gözəlliyinə bax hələ. Çox gözəl, Teymur. Belə gənclərimiz bilirsən nə qədirdir, bilirsən nə qədirdir. Mən nə qədir sevinirəm, mən nə qədir qürurlanırəm bunlarla. Allah qədər. Çünki içimdə asqarid yoxdur mənim. İçimdə xar. Hə, o asqarid. Sənəkələrin çoxsunda var asqarid. Əksəriyyətində var. O, iddətə. Əksəriyyətində var. O asqarid inkişaf edir, sonra nə olur? Asqaridin müalicə indiki bu dövrdə eləmək hasanddır. Amma elə asqarid var, o müalicə olunmazdır. Amma musiqiçi xain oldusa, mən onu musiqiçi saymaram ömrü boyu. Ümumiyyətlə, insanda xainlıq. Bax, and olsun Allaha, az qaldım yerimdən duram, gedəm alnından öpəm. Yəni, tək bu deyil. Bax, bugün ifaların hamısı bu vəziyyətdə. Və çox, hamısını bir yerləşdirmək olmur axı bir yerə. Zaman-zaman kanallarda göstərir. Növbəti proqramlar da var da çıxacağınız. İnşallah, bəli. Bu komanda olacaq, yoxsa başqa bir komanda olacaq? Yox, başqa komanda da. Bunlar göydən gəlməyib ki. Başqa komanda, başqa əcdahaların var. Buna yalnız sevinmək lazımdır. Ancaq sevinmək lazımdır. Rəhman müəllim deməli, bu təklifə eləyəndə, axşam vaxtı danışdıq, Rəhman müəllim deyək ki, amma çox xahiş edirəm, mən orada ifa eləməyim. Dedim, niyə? Çünki mən artıq neçə illərdə efirlərdəyəm. Mən biraz danışmaq istəyirəm. İfanı ancaq orada olan sənətkarlar ifa eləsin. Bu gündə siz deyənə qulaq asacaq, amma sonunda bir dənə ifa sizdən istəyəcək. Laf sonunda zaman qalacaq. Odur ki, mən istərdim elə solaxay. Mən sizin o deyəndən sonra Rəhman müəllim, mən istəyirəm canlı-canlı görüm onu. Gəlin, əyləşin orada. Elə sizin ifadan sonra bir reklama da kəstələyəcəm. O gözəllik. İndi görəcəyik də onları, hə? Dostlar, SMS-lər də yazırsınız. İboşon Instagram səhifəsi aktivdir. Buyurub SMS-lərinizi yaza bilərsiniz. İndi mən Sərvan müəllimin ifasını işləyəcəm. Və siz də baxın. Əyləşin. Ya Allah.
Tervan Qayıbov, teşekkürler Tervan müəllim. Çok sağ olun, var olun. Həqiqətən öz gözəlliyi ilə seçilir. Ha, barmağın, əlin fərq eləməz. Əsas odur ki, orada bir ifa ilə məşəcəm olsun. Çox maraqlıdır. Allah haqqı, çox maraqlıdır. Sağ əlindən də ifa eləyən var, sol əlindən, amma o gözəlliyi çatdırmaq da bir böyük bir... Bəyəmi? Aha, nədir Teymur qardaş? Sarvan bu üzə də, yəni bizim kimi də ifa eləyə bilir. Ha, hər iki tərəfli də ifa eləyə bilirsən, ha Sarvan? Sarvan müəllim, niyə sol axa ifa eləməyə götürdünüz boynunuza? Fərqli olsun deyə, yaddaşlarda belə qalsın deyə, yoxsa o daha rahatdır elə ifa eləyə? Yox, üzr istəyirəm. Mən sağla gitara çalmağa başlamışdım. Aha. Mən böyle zəd aldım, barmağım üzr istəyirəm, qırıldı, qap arasında qaldı. Aha. Ondan sonra dəyişdim. Həvəsim böyüklüyünə görə başladım yerə qoyub onu, yəni belə sol əlimlə mizrabı tutub baş barmağımı ifa eləməyə. Sonra barmağım sağalandan sonra daha önce gördüm ki... Öyrəşmişsiniz. Öyrəşdim ona. Hansı rahatdır sizə? Elə belə. O bizi tərəfdə ifa eləyəndə rahat olmuşam. O biri tərəfdə ifa eləsəm də mən yəni solu xay kimi tanınmıram. Artıq yəni məni belə qəbul edirlər. Solarınız necədir Sərvan müəllim? Allah bərəkət versin. Olan da olur, olmayan da olmur. Allahın işidir. Allah xalqımıza toy qismət eləsin. Sizdən soruşacağım. İndi burada bir Rəhman müəllimdir yaşda böyük. Bir də sizsiniz. Sizə indi kitar ifasılarına tələbat nə qədərdir toylarda? Vallahi ben bir onun cevabını dedim. Bölgelerde problem yoktu. Bakı toylarında ama problem. Ha, ha? Böyle Bakı toylarında sanki. Niye muhasır mühendiler gitar ifasını? Bəli, bəli. Yoksa Bakı kentlerinde var. Bakı kentlerinde var. Ha. Şehir toy. Kim ki gitara çalabilmir, o getir sıralı saz salır. Aa, gitara çalabilmeyenler saz salır. Hem de ki, ben deyirdim ki, muhasır mühendi ifasçılar var. İndi muhasır kimi kabul elətdirirler cemaat özlerini. Onlar elə bir şey, ansamblarında gitara ifaçısı istəmirlər, nədir? Söpüb siz dediyiniz kimi o türk sazı, milli saz orada əyləşdirirlər ki, onlar ifa eləsin. Əslində amma gitaran səsi o ləzzət almaq olmur. Yox, təbii. Ondan əlavə, səsindən əlavə. Əvvəla xanəndənin, müğənninin həmişə tar müşayiət edib bilər. Amma tardan keçəndən sonra gitara, həmişə gitara müşayiətçi olub. Bəli. Birinci stolda da birinci yerdə oturub həmişə. Amma türk sazının o perdeleri, o düz perdeler var ya, do, re, mi, fa, sol, la, si, o düz perdeler. Ama bunlarda çetvertler var diye, axı muğam da düz perdelerle oxunur diye, onun ne kadar, ne derece doğrular. Biraz yaşdan söhbət düşmüşken, qoy grupumuzun aksakallarımız da var, 70'den yuxarı yaş olan grupumuzun üzüldü. Onların da Rasim Əhmədov kardeşimiz var, buradan salamımızı yetirək. Bizim Ələsgər, Ələsgər qardaşımıza, Ələsgər rəhməti Məmməd Bağırın ömür xeyli, neçə illər müşahidə edib, tərtərlidir. Bu saat oturub, hamısı ekran qarşısındadır. Ariz qardaşımız, Kamandar qardaşımız, hamısına buradan, kim yadımızdan çıxdı? Asif, Asif eşdə, Asif bizim ürəyimizdir. Hər birini salamlayırıq. Yüz neçə dənə, Rafiq Bərdəli. Rafiq Bərdəli, maşallah olsun. Hər birini salamlayırıq. Reklamları keçsə alacağım, ama sponsorları təşəkkür bildirim. İlk olaraq İlğımdan danışmaq istəyirəm. İlğım ədviyyatları dostlar təqdim edildiğinde Azərbaycanda nömrə birdir. Yeməkləri bişirən, şiniyyatları bişirən xanımlar və aşbazlara buradan təklif edirəm ki, İlğımın ədviyyatlarından istifadə edin. Yeməklərinizi həm dadlı eləyəcək, həm də ki, gələn qonaqların o belə deyək də ləzzətindən doymayacaq bir dad verir. İlğımın ədviyyatları 200 növ, 200-dən çox ədviyyat növümüz var. Azərbaycanda vətənindən birbaşa gətiririk Azərbaycana, orada daş dəyirmanlarında üydülür, sterilizasiya edilir, paketlənir və satışa verilir. Azərbaycanımızın bütün marketlərində ilğım ədviyyatlarını əldə edə bilərsiniz. Şiriniyyatlar, yeməklər və hətta çayınızda belə ətirli çayların dadına baxmaq istəyirsinizsə, ilğımın kəşliyotusu var, orada mixəyi var, bir çox çay üçün ədviyyatlarımız var ki, alıb istifadə edə bilərsiniz. Təşəkkürlər ilğıma, təşəkkürlər Əlincə Saray, Qurtuluş 93-də Masazır qəsəbəsində Əlincə Saray var. Toyları, şad günləri, özel günleri daha yadda kalan eləmək istəyirsinizsə, keyfiyyətli xidmət, o belə deyək, dadlı təamlar, güləriz personal, video çəkiliş, musiqiçilər, müğənnilər və 100-150 nəfərlik banket zallarımız, 200-250 nəfərlik toy eləmək üçün, xoş günlərinizi keçirmək üçün zallarımız var ki, buyurun, müraciət edin, çox ucuz qiymətədir, amma keyfiyyətimizə söz yoxdur. Yeməklər isti-isti masaya təqdim olunur, hansısa bir restoranla soyuq-soyuq yemək biz təqdim eləmirik. Əlincə Saray da elə özəlliyi, gözəlliyi ilə, fərqliliyi ilə elə sevilənlərdəndir. Təşəkkürlər Əlincə Saraya. Təşəkkürlər Besta düyüləri, əziz xanımlar, əziz analar, plovlarınızı bu düyülərimizlə pişirin və artıq bir aydan çoxdur ki, mən məsləhət elədim.
bayram əvvəldən və bayram süfrələrində bir çoxlarınız bizə və Bessaya təşəkkürünüzü yazdınız, bildirdiniz. Çünki artımlıdır, yapışması yoxdur və dən-dən olur. Aş pişirəndə ən çox xanımlar bilir ki, yapışan düyülər heç vaxt dadlı olmur, yeməkdə də bildirir özünü. Və dəndən olması, artımlı olması Bestanın nömrə 1 və düyülərin şahı olmasına səbəb yaradır. Təşəkkürlər Bestaya. Bizim ev mebel şəhəri Azərbaycanda və Qafqazda nömrə 1-dir. Bizim ev öz mebelləri ilə hər zaman birincilərdən olub. Bu gün də birincilərdəndir. Çünki 110 min kvadrat metr balaca bir ərazi deyil. O ərazidə 150-dən çox mağazamız var. Hər mağazamızda isə eyni mebelləri görə bilmərsiniz. Fərqli-fərqli mebellər gətirmişik. 70-dən çox ölkənin istehsal etdiyi mebellərlə sizin qarşınızdayıq. Azərbaycan istehsalı mebellərimiz də var. Ölçüsünə görə mebellərimiz də fərqlənir, balaca, böyük. Və kreditlə də tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz. Yerindəcə sənədləşdirir, çatdırıb, quraşdırılma bizim ev tərəfindən həyata keçirilir. Gələk körpü mebel evi, Xalqlar Dostluğu metrosunun çıxışında 3 mərtəbəli, bax gördüyünüz o körpü mebel evidir ki, artıq uzun illərdir fəaliyyətimiz var. Körpü mebel evində gedin, yaxınlaşın, bildirin ki, mənim evimin ölçüsü bu qədərdir, mebelə bu qədər yer ayırmışam. O verdiyiniz ölçüyə uyğun mebelləri sizə biz düzəldib veririk. Gördüyünüz mebel, məsələn, bu divanı görmüşsünüz, o divanı eynisinin ölçüsünü böyüdə də bilirik, balcalaşdıra da bilirik, parçasını da dəyişə bilirik. Nə istəyiriksə əldə edə bilərsiniz. Aldığınız yataq dəsti, qonaq dəsti fərq eləməz. İkisinin də hansını alırsa alın, hədiyə verəcək sizə. Körpü mebel evindən xüsusi hədiyələr hazırlanıb ki, mebel alanlar bir mebel alanda birini də bir hədiyə aparsınlar. Tək şəxsiyyət vəsiqəsi mağaza daxilində kreditlər də sizin xidmətinizdəyik. Təşəkkürlər Körpü Mebel evinə. Saç düzümə görə ulduzların seçimi Platin studiyada çalışan Sulduza təşəkkürümü bildirəcəm. Azadlıq metrosu Tennis Akademiyasının yaxınlığında yerləşir. Ulduz, Sulduza da təşəkkürlər. Qısa bir ara, daha sonra qayıdırıq bura. Besta düyüləri, ilğı mədviyyatları, Əlincə Saray, bizim ev Mebel şəhəri, Körpü Mebel evinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Besta düyüləri, ilğı mədviyyatları, Əlincə Saray, bizim ev Mebel şəhəri, Körpü Mebel evinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir.
Qarabağlılar, çox sağ olun. Barmaqlarına qüvvət. Özəl bir ifa səsləndirdin. Deyirəm, Tural da özünə görə, yaşına görə gözəl ifaçılardandır. Çox gözəl, çox gözəldir. Yeri gəlmişkən İbrahim, sən qadanalım. Bu at çəkməkdən mən o qədər biraz çox məsuliyyətliyəm. Kim zəng elədi? Marif qardaşımı buradan salam deyirəm, Marif. Yəqin ki, sənə qoca saymamışam, ona görə adın yadından çıxır. Yaşlılardandır, yaşlı nəsildir. Belə, elə mən yaşda, eyni yaşdayıq. Ümumiyyətlə, bütün qrup üzvlərimizin hər birinə salamı yetirirəm buradan. Rəhman müəllim. Bəli. Mikail qardaşımız qrupu yaratdı. Elman Namazoğlu niyə yoxdur qrupunuzda? Valla sözün düzü, bu yaxşı sualdır ümumiyyətlə. Gözləyirəm də o sualı. Gözləyirəm ixtiyar niyə yoxdur? Gözləyirəm Mahmud niyə yoxdur? Aha, Mahmud bəy də yoxdur. Mən də niyə yoxdur? Çox hər şeyə... Müəllim də yoxdur orada. Bəli. Kim? O, bizim o 48 illik. Ha, o niyə yoxdur? Onu da bu gündən daxil edin zəhmət olmasın. Niyə Elman Namazoğlu yoxdur qrupda? Elman Namazoğlu'ya, Elmanla aramızda olan münasibət, heç bir həmkar arasında xoş münasibət, heç kim deməsin ki, o qədər, aramızda münasibət o qədərdir. Məndən də bir 10 yaşda cavandı. İstəmədi sadəcə. Nəyə görə? Dedi, vaxt çatdıra bilmirəm, mənim işlərim çoxdur. Mən də daha bu təkid eləmək haqqında deyil. Münasibətləriniz necədir ümumiyyətlə Elman müəllim? Elmanla mənim, bəs mən nəyə deyirəm ki? Əladır. Elmanla aramda olan iki həmkarın münasibəti heç kimdə o qədər ola bilməz. Çox yaxşıdır, bilirəm. Bu neçə illərdir bu dostluqda? Bu normal bir haldır. Amma o işlərinin çoxluğuna görə qrupda qalmaq istəmədi. Hə, dedi ki, yəni ki, çatdıra bilmərəm, ürək istəmədi. Bəs adın çəkdikləriniz digərləri? Adın çəkdiklərimiz, ixtiyar qardaşımı buradan salamlayıram. Bütün qoy salayanlar bilsin ki, ixtiyar bizim hamımızın, necə deyim, çox sevdiyimiz bir sənətkardır. İxtiyar və ixtiyara mən dəvət eləyəndə qrupa dedim ki, tək sənsən ki, səndən xahiş eləyirəm qrupa gəl. Kimdənsə xahiş eləmək nə iqtidarında deyiləm, nə də haqqımda deyil ki, kimdənsə xahiş eləyəm. Amma ixtiyardan xahiş elədim. Nə dedi bəs? Dedi, səhətimdə 3-4 dənə dedi, stent qoyulub filan, səhətimdə problem olduğuna görə mən hətta dedi, WhatsApp işlədə bilmirəm. Ona görə, mən üzr istəyirəm. Digəri? Digəri, Mahmud, mənim... Elm Oba, Mahmud iki dəfə qrupa gəldi, sonra çıxdı qrupdan. Niyə? Mən hər şeyi bilirsiniz nətərdir, ay əziz tamaşaçılarımla. Öyrənmişəm ki, bunu bacarıram, sözünü düzünü deməyə də. Yalandan durum niyə deyim ki? Mahmud mənim niyə çıxdı ki qrupdan? Nə bilim, neysə, bilmirəm. Kimdən sözü səhv gəldi? Yox, dedi biraz, o da dedi, şəkərim var, filanım var, vaxtım çatdıra bilmirəm, filan eləm. Bu da bu cür. Sonra kim qaldı bizdən, Mikail? Yəni, istəyirəm ki, hər kəsin dediyi kimi çatdıram ki, niyə Elman yoxdur, niyə ixtiyar yoxdur, niyə filan yoxdur. Hər kəs burada olmasın istərdim. Böyük çıxmasın, çox böyük çıxmasın. Mən varamsa, istəyərdim hamısı da olsun. Bu ideya kimdən gəlib əsmi, Şahid? Kim beyninə saldı ki, bəlkə belə bir qrup açasan? Mən təşəkkür edirəm sizə, İbrahim bəy. Bu qrupu... Yəni, Sarvan əmiydi. Mən ümumiyyətlə, ustaz sənətkarlarımızın əmək əlaqədə saxlamışam. Elə ixtiyar müəllim, Mahmud müəllim, hamısını. Bunu, yəni, Asif əmi, Acəbədili, gözəsən, Kamandar əmi. Yəni, kimisə adı yadımdan, Əhəd əmi yadımdan çıxdısa, üzrü saysın. Yəni, onlar mənə həvalə elədilər ki, bir neçə dəfə dedilər. Dedim, bəlkə, idrak əmi. Amma sonra, yəni, belə nətər deyil, durdular mənim üstümdə ki, dedilər ki, bunu sən yaratmalısın. Gənc olaraq, yəni ki... O qrupa yaradandan sonra orada olmayan gitar ifaçılarına zəng elə ki, qardaş, bu nə işdi yaratmışsan sən? Niyə belə elədin sən? Yo, heç biri. Hamısı sevə-sevə, elə gözəl sənətkarlar bir-birindən gözəl sənətkarlar. İstəməyənlər tərk elədilər qrupu. Qrup biraz təmizləndi. Başa düşürəm, istəməyənlər də oldu. Qrupdan çıxanlar da oldu. Və heç kimi də orada saxlamaq məcburiyyətində deyil. Əlbəttə. Kim istəmirsə çıxa bilər. Və Ağcabədədən mənim İsmail qardaşıma xüsusi bir salam. O da ağsaqqallarımızdan da xüsusi bir salam. Qrupun, Mehran, qrupun gənci sənsən, yoxsa Mehrandan da gənclər var o qrupda? Yox, məndən gənclər də var. Qrupumuzun son beşiyi var. Rəhmətli Nofəlin oğlu Rəvan. Elə görsən, həftədə bir salam göndərəcək bizə də. Qrupun son beşiyi odur. Sən neçə ildir artıq? Məndə sənətdə, gitara sənətində olmağım. 15 il. Mənim yaşım mı? Yaş neçədir sənə? Yaşım 34 yaşım var. 34 yaş. Bəli. 15 ildə sənətdəsən. Bəli. Aha, təhsil almışsan ya bu sənətlə? Bəli, bəli. Harada təhsil? Müəllim sayəsində. Yox, tarı bildim. Ümumiyyətlə, harada təhsil almışsan musiqi ilə bağlı? Şəkidə
4 il musiqi kollecində. Niyə musiqi məktəbini bitirən o təkcə çıtar ifaçılarından getmirlər? Ümumilikdə niyə musiqi məktəbi məsələn hansı rayonda, hansı şəhərdə yaşayırlar? Oranın musiqi məktəbini bitirirlər. Üst tutmurlar konservatoriya vaxtı İncə Sənət Universiteti musiqi akademiyası. Niyə orası tutmurlar? Ancaq elə deyirlər məktəb bu rayonda bitirdiksə bəs eləyir. Hə Rəhman müəllim. Yox, təbii ki, yox. Yox, istəyi olanlar hər bir bölgədən konservatoriyanın, istər akademiyanın, istər milli konservatoriyanın tək istək olsun. Mehran da istəmir yəqin, hə? Mehran, vaxtın olmuyor. Mənim tar müəllimim, ixtisas müəllimim mənə təklif eləmişdi. Mən elə bir ki, o texnikumu axırıncı kursunda olarkən. Yəni, mən özüm seçmədim. Yəni, istəyin olmuyor. Mənə demiş ki, geçsən yaxşı olar. Hə, özüm istəmədim konservatoriya oxumaq. Elə, toylarda olursan. Bəli, bəli. Burada olan hər bir kəs, deyəsən, Teymur bəy, siz gedirsiniz toylara. Mikrofon götürün. Artıq ara sıra. Ara sıra. Yəni, hansısa müğənnilərlə işləyim, ya kimlə seçdiyim yox. Yəni, aha, sizi istəyən, şəxsən istəyənlərin məclisinə gedir. Şəxsən kim istəyərsə qulluğunda durarım. Yəni ki, təmənnalı, təmənnasız, bu, buradan da deyirəm. Amma kimlə işləmirəm. Siz də uzun illər müğənnilərlə çalışan bir gitar ifaçısı olaraq soruşmaq istəyirəm. Hansı müğənni ilə işləmək daha rahatdır sizə? Valla, ad şəxsən biraz ayrılıq seçkili olar. Ən çox işlədiyiniz müğənni kim oldu bəs? Onunla, belə deyək, uzun müddət toylarda xidmət elədiniz. Valla, elə uzun müddət işlədiyim müğənnilər... Mikrofon yaxın tutun. Elə çox uzun müddət işləməmişəm kimlənsə. Aha. Bir il, iki il. Ara sıra. Il, hə, belə. Bəs burada müğənnilərlə çalışan var. Tural, sən də çalışmırsan. Heç biriniz. Hər birinizin öz ansamblınız var da, mən belə başa düşdüm. Hə? Saram əmim, sizin də ansamblınız var. Yoxsa yox? Mən də elə müğəm oxuyanlarla müşahidçi gedirəm mən də neçə illərdir. Özünüzün ansamblı da yoxdur? Yox. Tural, sənin ansamblın var? Toylarda görürəm səni, maşallah. Bəli. Çox sağ ol, Allah köməyiniz olsun. Klip də çəkdirdin. Nə yaxşı. Deyəsən, sənin qarşını alan Rəhman gəldi, ha? Klip də çəkdirdin. Yox, əsafırlar, yox. Sağ olsunlar. Yox. Burası indi tək fəaliyyət göstərməyə başladım da. Solo daha yaxşı. Solo deməzdim, yəni öz ansamblım da var, belə yəni. Solo da oldu, belə yəni. Başa düşdüm. Rəhman, mənim fikriniz var idi? Yoxsa mənim bir təbrikim var. Daha sonra mən istəyərdim ki, elə şair qardaş, siz əyləşəsiz, hazır olasınız. Sizin canlı ifanızı eşitmək istəyərdim. Hal-hazırda salamını çatdıranlar var. Mən salamlar çatdırırlar Rəhman müəllim. Hər birinizə Şirin Bala Şamaxlıdır. Sizin sağ qrupun olsun. Üzvlərindən. O da qrupumuzdadır. Çox gözəl gitara ifaçısıdır. Çox gözəl. Şirin Bala. Çox gözəl. Yazıb Sarvan müəllimə, Rəhman müəllimə, bütün qonaqlara mənim salamımı çatdırın. Bərdədən salamlar var. Salamlayırıq Tural Ağdamlıya. Ağdamlısan, sən Tural? Ağdamlıya salamlar çatdırırlar. Samir Biləsvarı baxır və Samirə salamlarımızı çatdırırıq. Əlişan Bayramov və Samir Biləsvarlının ikisinin birlikdə bir təbrişi var. İstəyərdim onu çatdırım. Əlişan müəllimin əmsi nəvəsi və Samirin dostu, müğənnilərin dostu, Kərbəlayı Muxtarın atası Kərbəlayı Əli müəllimin bugün doğum günündür. Təbrik edirik, 100 yaşayın öz adımızdan və Samir bəy və Əlişan müəllimin adından da təbrik edirik, 100 yaşayın. Buyur, qardaş, söz səndədir. Thank you.
Mikail Cavadov, teşekkürler kardeş. Rəhman müəllim. İndi düzdür, Rəmiş müəllim Allah rəhmət eləsin, ustad olub. Gitara sənətini deyirlər Azərbaycana sevdirən bir sənətkar olub. Rəmiş müəllim indi haqq dünyasındadır. İndi Rəhman Məmmətli deyirlər, indi Elman Namazoğlu deyirlər, amma mən deyərdim sizin ifa üslublarınız da tamam fərqli-fərqlidir. Elman müəllim başqa bir üslubda, Rəhman Məmmətli də başqa bir üslubda ifa edənlərdəndir. Sizcə hal-hazırda Rəhman Məmmətli məktəbini davam edən nə qədər tələbələr var? Ya belə götürək də, onu sayını mən deyə bilmərəm, amma bugün o yolun, Elman Namazoğlu yolunun davamçılar deyəndə ki, o üslubda çalanların sayı daha çoxdur. Niyə görə elədi? Niyə görə? Aha. Açıqlamasın. Mən açıqlamasını istəyərim. Bir sənətkar olaraq, gitar ifaçısı olaraq. Niyə Elman Namazoğlu o tutduğu yol daha çox müraciət edənlər çoxdur? O yol qazançlı yoldur, yoxsa nədir? Yox, yox. Söhbət qazançdan getmir. Söhbət qazançdan getmir. Söhbət burasındadır ki, mənim çaldığım... Əslində, əvvəla zövq məsələsi. İkincisi də ki, belə desəm, yəni, böyük çıxar yəqin, amma çıxsa da deməliyəm. Çünki bu faktdır ki, mənim çaldığım üslub biraz çətin üslubdur. Aha, nəyinə görə fərqlənir? Məsələn, yenə açığın deyim də, məsələn, bəzi Elman Namazoğlu da ömür boyu əlavə pərdələr ki, jilka deyirik, o heç vaxt olmuyub onda. Məsələn, biləkdə mənim biləklə aldığım orada hətta təkcə çetver ton olmur. Orada vasmi ton da olur. Orada 16-lıq da olur. O səsi, yəni bu biləyinin nə qədər sənin ürəyin, beynin bir də biləyin. Yalan desəm, heç burada kimsə kimdəsə çəkinmir. Yalan desəm, desin kimsə. Onu o qədər eləmək, məsələn, məni özüm hətta o yolu ifa edəndə bəzən görürəm ki, biraz artıq əski olur. Amma onu yamsılamaq görün nə dərəcə çətindir. Bəli. Çətinliyinə görə. Bilmirəm, açıqlamasını verə bildim yoxsa. Çətinliyinə görə sizdə müraciət edənlər az olur. Müraciət yox, belə tələbələr... Yəni sizin yolu davam edənlər qorxurlar. Az da deyil. Yox, çoxdur, amma qorxurlar o çətinlikdə, mən deyərdim. Belə deyərdim mən, belə başa düşürəm. Rəhman müəllim, indi hər bir insanın yaşını fərq eləməz bir vəsiyyət dövrü olur da. İnsan bir vəsiyyətini eləyir. Rəhman Məmmətli bu dünyadan, Allah gecindən versin, dünyadan köçüb gedəndən sonra vəsiyyət olaraq özündən sonra davamçı sənətkar kimi deyəcək ki, mən bu sənətkarı, məsələn, istəyərdim məndən sonra bu sənətkar olsun. Hə, o mənim üçün çox ağır bir cavab olar o. Heç belə mümkün olmayan bir cavab, yəni mənim üçün sualdır o. Niyə, hər bir kəsin vəsiyyət vaxtı var. Biri övladına vəsiyyət edir, biri ailəsinə. Yox, biri-birindən gözəl o qədər musiqiçilərimiz, o qədər ifaçılarımız var ki... Gənclər çoxdur, razıyam sizdən. Yox, onu məndən gözləm o cavabı, onu verə bilmərəm. Hamısını canım qurban, hamısını çox istəyirəm. Yetdiniz Rəmiş müəllimin qəbrin üstünə? Zamanı var, aprel ayındadır. İnşallah, aprel ayında. İlinə. Biz yoldaşı ilə necədir? Münasibət bir zəng eləyir bir Rəhman müəllim. Olan oldu, keçən keçdi bir. Yox, yox, yox. Heç vaxt. Heç vaxt. Gözləmirəm də, heç vaxt. Ehtiyac yoxdur. Biz amma öz işimizi... Sizin aranızı kim vurdu bəs o vaxt? Nə marada olur adamlar. Bu mövzunu kafada, yəni ki, heç başlamamış. Bizim bir Afiq müəllimi deyib, vilayət olub. Allah rəhmət eləsin. Allah qəni-qəni rəhmət eləsin, əlbəttə ki, vilayət. Bugün belə danışaqda, yenə çəkinmədən deyim ki, Elman Namazoğlunun özünün etirafını deyirəm mən. Mənim Elman qardaşım ondan bəhrələnib Elman Namazoğlu olub. Yəni, bu danılmaz bir faktdır. Yəni, Elmanla bizim söhbətlər çox olur. Bəli. Və o yolun, vilayət barini yolunun, vilayət yolunun çox mükəmməl bir davamçısı oldu Elman Namazoğlu. Virtuoz bir davamçısı oldu. Yəni, bunları düz demək lazım. Rəhman, mən bir dəfə proqramlarımız birində xatırlayırsınızsa, elə İboşov vaxtı ya keçən proqramımızda. Mən sizə bir şey bildirdim, faktlara getdik söhkəndi ki, Rəhman Məmmətlinin deməli YouTube-da bir ifa çıxdı qarşıma. Başqa bir adda paylaşıblar, başqa bir gitar ifaçısı da adını da tanımadım. Mən Rəhman Məmmətliyə dedim ki, Rəhman mən burada bu barmaqlar sizə xatırladır mənə. Sizə dedim ki, deyəsən sizin ifadı qoyublar YouTube-a öz adı ilə. Olub elə şeylər olub. Mən sizə demişdim onu. Yenə həmin paylaşımlardan olur, yoxsa yox?
Məsələn, gitar ifaçısıdır, Rəhman müəllimin ifasını götürür, YouTube-da öz şəklini qoyur, paylaşır. O gün də bir nəfər göstərdi mənə, deyirəm olsun dedə, indi o xoşuna gəlib paylaşsın. Yox, öz adı ilə paylaşmasın. Mehran, gəl sən hazırlaş. Temur kardeş. Yeri gelmişken çok özür istiyorum. Buradan Moskva'da yaşayır. Bizim aha, öz mesela üslubu olan çok büyük bir gitar ifaçımız olup Zöhrab kardeşimi buradan salamlayayım ben. Zöhrab zamanında öz üslubu olan çok büyük bir gitar ifaçısı olup. Rəhman müəllim, çok tələbələr yetiştirmişsiniz. Vacib deyil bir məktəb olarak çalışasınız. Təbii ki, o sizin yolunuzu davam edənlər də hardasa gedib toyda, məclisdə və yaxud da proqramda deyirlərsə, mən Rəhman Məmmədli yolunu davam edirəm. Demək o sizin tələbədir, sizdən bəhrələnəndir. Mən burada olanlardan soruşmaq istəyirəm. Teymur bəy, sizin yolunuzu davam edətdirən var mı, yoxsa yox? Siz baxırsınız, görürsünüz ki, bunları sən eləmişsən, bu gənclərdən. Yox, siz böyüklərin yanında o yəni yol zad məsələsini danışmaq biraz düz gəlməz. Gələcəyin də böyükləri sizsiniz də, qardaş. Yox, inşallah Allah ömür verərsə, o zamanında o suala cavab verər. İndi biraz tezdir o barədə. Niyə görə ki? Olar ki, mən bir balaca haşiyədən kənara çıxıb, Rəhman müəllim haqqında bir iki kəlmə. Buyurun, yəni, ürəyində söz var, tam səmimi sözlərindir bu. Mikrofon yaxın tutun. Yəni, mən özümü dərk edəyəndən, bu sənətə gələndən bizim dünyasını dəyişmiş, yəni ki, ustad sənətkarlarımız hamısı içində olmaq şərtindən, bilmirəm, kimlər məni qınayar, kimlər qınamaz, özü bilər. Yəni, bu cür ürəyə malik bir, yəni, insan deyim, bir musiqisi deyim, bir böyüyümüz deyim, axsaqalımız deyim. Həqiqətən, mən yəni, rastıma çıxmayıb. Bəlkə də qardaşlar da məndən razılaşar. Mən razıyam. Böyüklərimizin heç biri, məsəl üçün, bu günə qədər bu insanın elədiyini eləməyib. Bu insan kimi səmimi, məsəl üçün, özündən gənc bir ifasının adını efirdə çəkməyib heç bir zaman. Razıyam. Bu cür dəstək olmayıb, bu cür, yəni ki, ifalara reaksiya verilməyib heç vaxt. Yəni ki, böyüklər özlərinə bəlkə də sığışdırmayıblar. Yəni, nə olar ki, görürsünüz, kiçildirsə insan nə qədər böyür şəxsən mənim gözümün insanlar. Rəhman müəllim də fərqləndirən cəhətdir. Rəhman müəllim təkcə öz sənət dostlarına yox, ha. Ümumiyyətlə, televiziya aləmində də sevilən belə deyək, sənətkarlardan, istər mən tərəfdən aparıcılar, istər operatorlar, istər rejissorlar, fərqi yoxdur, kadr arxası və kadr önündə çox sevilən insandır. Çünki uşaqla uşaqlıq eləyib, böyüklə. Bugün bir səs atdı mənə. Rəhman müəllim, icazə versin o səsi qulaq astırın. Həqiqətən mənə o qədər ləzzət elədi ki, o səssiz tərəfdən gələndə. Bəlkə də İbrahim Azəri uşaq vaxtlarında sizə efirdən baxanda fikirləşməzdi ki, nə vaxtsa Rəhman Məmmədli ona belə bir səs atar. Heç vaxt ağlıma gəlməzdi. Düzdür, ən böyük arzum olub aparıcı olmaq, hər zaman, məsələn, məktəb tədbirlərində falan işlətmişəm, amma sizin bir... Yadımdan çıxıb, inə göndərmişəm, yadımdan çıxıb, yəni, məni bir abur eləməzsən. Yəni, yo, o hər adama deyiləcək bir söz deyil. Mən sizi istərdim, belə qoyum, yəni ailəsindən seçmədi məni, Turaldan seçmədi məni, yadında xatırlayıram. Sənə canım qurban, mən səni öpürəm. Sən mənim ikinci Turalımsan, nə Turalım? Tanrı səni qorusun, əladır. Bu səs, yəni bu hər adama deyilmir də bu səs, hər oğula, hər efirdə olan aparıcıya deyilmir ki, sən mənim ikinci Turalımsan, Allah Turalı var eləsin. Çox sağ ol. Tural da gənc sənətkardır, Azərbaycan musiqisində bir çox tövbələr verən sənətkardır. Çox sağ ol. Və nə yaxşı ki, Tural kimi oğlunuz var, nə yaxşı ki, Turalın sizin kimi atası var. Çox sağ ol, İbrahim. Yeri gəlmişkən bugün maşında gələ-gələ, bir onu da deyim də, o uğurları paylaşmaq yerinə düşər. Instagramın o messenger yerinə nə deyirlər, o direkt deyirlər, nə deyirlər də bizim kətdə bilmirəm nə deyirlər. Mesaj yeri. Gördüm, İsveçrənin çox böyük bir musiqi şirkəti var. Dünyanın, indi deyəcəklər ki, buna böyük-böyük danışmağa bax. Mənim, gedəndə mən Avropaya, bütün mənim arxivlərimi də xahiş eləmişdilər aparam. İndi gördüm ki, istoryada paylaşıblar onlar ki, artıq mənim kasetim adını da qoyublar, xal qalmadı. O mahnıların içindən biri xal qalmadı. İstəyirdim telefonumda da onu sizə... Ha, göstərək. Mehran ifa eləyən vaxtı mən sizin telefonu gətirəcəm, ifadan sonra göstərəm. Və bugün Turalından artıq danışıqlar gedir ki, 5 illik müqavilə, kontrakt bağlanmalıdır, nə bilim, neyin əməli. İnşallah. Mənim prodüserim Tural Məmmədli baxır. Tural Məmmədli, salamlayıram. Mehran Rüstəmov, buyur qardaş, səni işidək. Thank you.
Mehran Rüstemov, teşekkürler kardeş, çok sağ ol, var ol. Salamlar yazanlar var, ben isterdim onları da çatdırım, tamaşaçılar izleyir ve zövq alırlar sizden. Akşamınız xeyir olsun, hamınızı salamlayıram. Başta Rəhman müəllim olmaqla çok sağ ol deyirəm sizlərə. Mikail Cavadova, xüsusi salamlarımı da çatdırıram. Aha. Teymir Şahmarov, Allah can sağlığı versin, Allah korusun, gözəl verilişdir, gözəl sənətkarlar var orada. Ve Ağdamdan Tural Ağdamlıya salamlar var ve sizin kollektivə salamlar çatdırır, çok sağ olun. Çok güzel instrumental konsert təqdim edirsiniz bize. Var olasız adamın ruhu dincəlir. Teymur Şahmarov əllərinin sağlıq yazıblar. Allah korusun. Aha, Mehran müəllimə salamlar, salamlar tələbələrindən. Mehran dərs deyirsən sən. Harda? Mikrofonu götür görüm. Bəli, tar dərsi deyirəm. Yəni Oğuz rayonu 7 saylı uşaq musiqi məktəbində. Hə, tələbələrindən sənə salamlar var. Bəli, çox sağ olsunlar. Neçə tələbən var Mehran? Mənim hal-hazırda 4 tələbəm var. Az yaşlıdır, böyüklərdir. Kiçik, aradasa 5-ci, 6-cı sinif orta məktəb tələbələridir. Axşamınız xeyir olsun, yardımlıdan salamlayıram. Başda Rəhman müəllim olmaqla bütün sənətkarları salamlayıram. Mikail əmi və oğlu, uğurlar sizə yazıblar. Xaləddin bəy yazır, salam axşamınız xeyir olun, mən Ağcabədidən yazıram. Başda Ustad Rəhman müəllim olmaqla əziz qardaşlarımızı salamlayıram yazıblar. Çox sağ ol. Və sağ olsunlar. O Ağdamdan salam göndərən ancaq Turalı göndərdi, İbrahim yoxsa? Hə, bir dənə Turalı. Hə, bilək deyişim. Hə, bir dənə. Füzulidən olsaydı hamıya salam. Təşəkkürlər hər birinə və salamlar var burada. Qarmon ifaçısı Sadiq baxır bizə, Rəhman Afiq müəllim. Sadiq'i də salamlayırıq. Burada Rəhman müəllim sizə xüsusi salamlar çatdırır. Qarmon ifaçısı Sadiqdir. Sadiq mənim yanımda çox olur. Daha sonra Ramin Ağoğlu, gitar ifaçısıdır. Deyəsən Ramin'də. O da Rəhman müəllimə ateşli salamlarını çatdırır. Ağdamdan, bax Ağdamdan yazır. Çox, hə. Salamlar çatdırır. Əfətlidən olmalıdır Ramin. Yoxsa yox? Xındırıstandan. Aha, salamlayın hər birinizi. Qəbələdən baxanlar var. Qonaqları, sənətkarları salamlayıram. Zövq alıq yazıblar. Sizə öz minnətdarlığımı bildirirəm ki, belə dəyərli sənətkarları verilişinizə dəvət etmişsiniz. Lənkərandan yazıblar. Çox sağ olun, var olun. Hər biriniz var olun, yazan əlləriniz var olsun. Xoş söz deyən dilləriniz var olsun. Bəs o mənfi rəylərdən niyə oxumursan? Mənfi yoxdur, valla. Valla yoxdur. Bax, bax, yazırlar. Bizim Instagram səhifəmizə yazırlar. Salamlayıram, Mehranı yazıblar, daha sonra Ağdaşdan... Burada mənfi niyə olmalıdır? Özüm zarafatla deyirim, niyə də olmalıdır mənfi rəy burada? Hansı mənfi rəy? Ay, maşallah. Mehran, sənə mesajlar gəlmir. Gitar ifaçıları qrupu adından salamlar. Yazıblar, sintisatın səsini biraz alsanız yaxşı. Va, mənfi rəy. Bizə də yazıblar. Mənfi rəy. Sənətkarlara salamlar, var olun. Hər biriniz xoş sözlər yazmışsınız, Allah var eləsin hər birinizi. Hə, Tural sözün var idi, buyur görüm qardaş. Bəli İbrahim, mən də Ağcabədi rayonu Sarzal kəndində müəllim kimi fəaliyyət göstərirəm. Orada bizim kollektivimizi salamlayıram. Başda illəriniz müəllim olmaqla bütün tələbələri, müəllimlərin hamısını salamlayıram. Salamlayırsan, sən də tardan dəkdirsən. Bəli. Maşallah. Afiq, de görüm, nə deyirsən? Əvvəldə dediyin söz bəs eləmədi, indi yenə deyirsən. De görüm. Əvvəldən yadımdan çıxdı. Rəhman müəllim, sizədir söz Afiq dinləyəsən. Rəhman müəllimə təşəkkür edirəm ki, belə bir kollektiv yığıb başına Allah saxqalıqdan əsk eləməsin. Sizə də təşəkkür edirəm ki, yəni ki, instrumental açıqlara şərait yaradısınız. Və Qarmon ifaçıların qrupu nə vaxt olacaq? Yəni, inşallah olar da, yəni. Sizdə də bir nəfər düşməlidir qabağa, bir Mikail kimisi. Var, olur da, olur da. Siz başqa qrup açıq. Olur. Allah Zakir müəllim başda can sağlığı versin. Tahir müəllim var, Pərviz müəllim var. Ənvər Sadıqov var. Bəli. Var, heç sənətkarlığı çoxdur. Bir yerə yığışan qrupunuz. İnşallah, inşallah yığışır. İbrahim müəllim, buradan mən bizdə xalqın səsi yarışması oldu. Əhəd qardaşımız Ağcabədinin Qaravəlli kəndindəndir. Neynir Əhəd? Əhəd inşallah sizin də verilişə gələcək. Buradan bir daha onu təbrik edirəm və buradan izləyir bizi də. Eləcə də Rəhman müəllim başda olmaqla hər bir kəsə salamlarını çatdırır. Çox sağ olsun. Təşəkkür edirəm. Gələn efirdən Yaqub. Həmzə qardaşımız var, o da bizi izləyir də. Bir yaxdan salamlarını çatdıranı. Sağ ol, təşəkkür edirəm. Yaqub, Afiqə bir mikrofon qoşun, yaxalıq. İstədiyi vaxt danışsın, sussun. Danışsın, sussun. Kimi eşidək? Hamısını eşitmişik. Siz kimi deyirsiniz de eşidək? Rəhman müəllim, bəlkə sizi eşidək indi. Ya reklamdan sonra yasalaq, siz hazırlayın hər şeyi.
Yok, aslında hazırdı. Ben istəyirdim ki, gelende de demiştim, senden de xahiş edelim. İstəyirdim uşaqlara zaman qalsın, hiç ben belki ifa eləmiyim, ama məsləhət de sen ne bilim. Siz ne deyirsiniz dostlar? Rəhman müəllim, gəlin siz keçin oraya. Va orada sənətkarların yanında bir, böyle bir sənətkarın oturması bir fəxirdir. Belki burada eləşəsiniz. Hə, onda gəlin bura, mərkəzə. Dostlar, orada mahnı var. Rəhman müəllimin elə ifalarının hər biri gözəldir. O ifalardan birini təqdim eləyərsiniz. Rəhman müəllim də bir gözəl ifa səsləndirər. Birbaşa reklamlara. İnşallah. Hə, buyurun. Rəhman Məmmədli, dəyərli sənətkar. Thank you.
Tren statüleri, ilgi medviyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evinin sponsorluğu ile İbo Show reklamlardan sonra devam edecek. Bel statüleri, ilgi medviyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evinin sponsorluğu ile İbo Show reklamlardan sonra devam edir. Tural Ağdamlı və Mikail Cavadov. Çox sağ olun, var olun. Və mən istərdim ki, Sərva müəllim, sizlə bizim qardaşımızla, Mehran da əyləşin orada. Bəli, siz əyləşin, qoy ikisi əyləşin, siz əyləşin orada. Sizin də ifanızı eşitmək istəyərdim bir qısa olaraq. Hər kəsə istəyərdim bu gün geri verək. Bir 3 dəqiqə vaxta sizə verək ki, siz də bir özünüzü yenə göstərin.
Ha, götürün gitar hansı? Rəhman müəllim. Sizə xüsusi təşəkkürümü bildirirəm bugünkü gecəyə görə. Çünki bugünkü gecənin yaradan təklif eləyən səbəbkar siz olmuşsunuz. Və bu təklif də ki, həqiqətən İbo Show tarixində bəlkə ilk dəfə olub və televiziyalarda da mən çox görməmişəm ki, gitar ifaçılarının bir böyük bir proqram həsrələsində sizin sayənizdə oldu. Mən çox sağ olun. Təklifimi mən sizdən xahişim nə var ki, bu davamlı olsun. İnşallah, inşallah mən səni öpürəm. Mən səni öpürəm. Mən də öz təşəkkürümü bildirirəm ki, məni qırmadın o türklər demişkən. Öpürəm mən səni. Buyurun, söz sizdədir dostlar. Mehran və Sərvan müəllim. Başlayaq. Thank you.
sponsorlarımıza teşekkür edeyim. Bir mahnı da var Teymur Bey'in ifasıyla bitirecek. Teşekkürümü bildirin bir daha. Mən Əlincə Saray'a teşekkürümü bildirəcəm. Bugün bizim sponsorlar sırasındadır. Əlincə Saray'da möhtəşəm toylarınızın daha yadda qalan keçməsini istəyirsinizsə, Əlincə Saray'a müraciət edə bilərsiniz. Əlincə Saray'da Masazır qəsəbəsi Qurtuluş 93-də yerləşir və 100-150 nəfərlik zallarımız, 200-250 nəfərlik zallarımız xidmətinizdədir. Buyurun dostlar, Masazır qəsəbəsi Qurtuluşa müraciət edə, Qurtuluş 93-də yerləşən Əlincə Saray'a müraciət edə bilərsiniz. Besta düyülərinə təşəkkürümü bildirəcəm. Besta düyüləri də xanımların seçimidir. Düyülərin şahıdır. Besta düyüləri hər zaman xanımların tez bir zamanda köməyinə çatır. Evinizdə aş pişirmişsiniz və yaxşı düyü axtarsız, yapışmayan artımlı besta düyüləri sizin xidmətinizdədir. Burada özün düyüləri var, yumru düyüləri var. Xanımlar, istifadə edirsiniz, təşəkkür bildirirsiniz bestaya. İlğım ədviyyatları, 200-dən çox ədviyyat növümüz var. Bütün marketlərdə də ilğım ədviyyatlarını əldə eləyə bilərsiniz. Baxın, o ədviyyatlar ki, vətənindən gətirir. Məsələn, sarı kötüb vətənindən gətirib Azərbaycanda daş dəyirmanlarında yüdürük, paketləyirik, sterilizasiya edirik və üzərinə son istifadə tarixini yazırıq, satışa buraxırıq. Sabirabadda böyük bir zavodumuz var ki, gəz-gəz bitməz. O zavodda, bax, ilğım həqiqətən yetişdirilir, bəhrəsini də əziz xanımlar görürsünüz. Çaylarda da dəmləyə bilərsiniz bizim ədviyyatlarımızdan. Təşəkkürlər, Körpü Mebelevi. Evlərinizi bəzəyəcək Körpü Mebelevinin mebelləri var. Azərbaycan istehsalı və Türkiyədə istehsal olunmuş mebellərlə xidmətinizdəyik. Uşaq otağı mebelləri var ki, yepyeni gətirmişik Türkiyədən. Və uşaqlarınızın seçimi də elə Körpü Mebelevinin mebelləridir. Divan kreslolarımız endirimdədir. Bir vaxtlar 2000-2500 olan divanları siz 50% endirimlə əldə edə bilərsiniz. Yataq qonaq dəstəkləri də ölçüsünü də siz verə bilərsiniz. Bizim də orada olan mebelləri də ölçüsü uyğundursa götürün, aparın və razı da qalın. Bizim evdə isə daha möhtəşəm mebellər var. Bizim ev mebel şəhəri Azərbaycan və Qafqazın nömrə biridir. 110 min kvadrat metr əhatə edirik və toy olacaq xanımlara xüsusi bir kampaniyamız var. Gedin deyin, toyun bu tarixdədir. Yataq, qonaq, mətbəx mebellərini endirimlə əldə edin. Divan kresloları endirimlə əldə edin. Bir sözlə, toy olacaq, olmayacaq evinin ümumiyyətlə üslubunu dəyişən hər bir kəsə endirimlərimiz var. 150-dən çox mağazamızın hər birində başqa-başqa mebellər və hər birində də xüsusi endirimlərimiz var. Təşəkkürlər bütün bizə havadarlıq eləyən dostlarımıza. Təşəkkürlər sizədir. Ən böyük təşəkkürlər Rəhman Məmmətli sizədir. Və bugün burada olan bütün sənətkarlar, çox sağ olun, var olun. Bugün bu, belə deyək də, senarini siz yazdınız. Senarinin aktyoru mən oldum. Siz də o həmin iştirakçılardır ki, sənətkarlar gözəl bir virtuoz proqram, konsert proqramı təşkil elədiniz. Hər birinizə xüsusi təşəkkürlər. Teymur qardaş, əyləşin, sizin ifa ilə bitirəcəm. Sonda Rəhman müəllim, biz sənətkar olaraq son fikrinizi alım qısa olaraq və Teymurun ifası ilə proqramımız bitər. Bütün musiqi heyətinə, bütün musiqiçiləri mehriban eləsin bir-birini. Amin inşallah. Ən gözəl arzu budur. Biz o mehribançılığı bu yaranmış qrupda görürük ki, nə gözəl mehriban. Allah hər zaman mehriban eləsin. Allah ən başlıca sağlam ömür nəsib eləsin. Və Tanrı səni qorusun. Cümləmiz inşallah. Sabah 19:00 İBO Show-nun yenə vaxtıdır. Bizə baxmağı unutmayın. Canlı-canlı qarşınızda olacağım. Sabah başqa müğənnilər olacaq artıq. Baxın, həzz alın. Söz Teymurdadır. Buyur qardaş, səndədir. Afiq müəllim, sizə də təşəkkürlər dostlar, çox sağ olun. Buyurun, təqdim edin ifanı.